Bu dəfə qaynar xəttiniz ilə çəkiliş qrupumuz Beyləqanda olub. Beyləqan sakini çəkib qaynar xəttimizə göndərdiyi görüntülərdə rayonun içərisindən keçən su kanalının çirkləndirilməsindən narazılıq edir. Maraqlıdır, kanalı kim çirkləndirir? Aidiyyatı qurumlar təmizliyə niyə diqqət etmirlər? Əməkdaşlarımız da məsələni hər tərəfli araşdırıb və ortaya kifayət qədər maraqlı məqamlar çıxıb. Beyləqan rayonunun ortasından gedən su kanalıdır. Su Meliorasiya İdarəsinin də böyürüdür. Bu idarə müdürü bir çıxıb baxmır ki, ha, burada leşdən belə nə desən var. Söhbət bir qolda Beyləqanın diz mərkəzindən keçən Xanqızı su kanalından gedir. Azərbaycanda ən qədim suvarma kanallarından biri olan Xanqızı kanalı Araz çayından Qarqar çayına qədər uzanır. Kanalın uzunluğu 64 kilometrdir və onun 45 kilometri Beyləqandan keçir. Bu kanal təmizlədiyini mən görmürəm. Rayonun ortasından gəlir bu kanal. Burada nə qədər zir zibil yoxdur, evlərdə, harada nə varsa, hamısı tökülür bu kanala. Bu gedir yuxarı kətlərə. Əlaş kəsilir, möhkəm üstü olur, məcbursan suyu alıbırasan, görürsən suya baxanda görürsən ki, ay bu suda elə bu. Hər şeyi pak edən sudur, suya da belə bir cana yanaşırıq. Bu qədər zibilləri gətirirlər, kanala tökürlər. Doğrudan adam baxanda xəzələsək. Cəmaatı yüksək məbləqdə cərmə eləmək lazım ki, buranı təmin saxlasınlar. Yıxsınlar başqa bir yerə, gəlsinlər, xidməti maşınlar var, daşısın, aparsın. Əsasən məişətdə suvarma üçün istifadə olunan kanalın suyu rayonda daxil olmaqla ətraf kəndlərə də ötürülür və bununla təxminən 15 min hektara dək sahəni suvarmaq mümkün olur. Lakin bu kanal elə Beyləqan sakinləri tərəfindən o qədər çirkləndirilib ki, baxanda bilmək olmur zibilxanadır, yoxsa axar su. Bəs insanlar niyə tullantılarına ayrılmış qutulara deyil, kanala atır? Zibil qutularımız normadan azdır. Mən açığın demək istəyirəm. Çünki neçə ildir icra hakimiyyəti də çox çalışır. Bizə biraz qıt verirlər zibil qutuların. Şəhərin mərkəzi küçələri ki var, hansı ki əhalinin çox yaşadığı yerlər, əsasən oralar təmin olunur yeşiklərlə. Kanal boyu əhalinin çox seyirə yaşadığı və yaşamadığı ərazilərdə zibil qutusunu qoymaq çatdıra bilmirik, qoya bilmərik. Məsələ ilə bağlı müraciət etdiyimiz Beyləqan Suvarma Sistemləri İdarəsindən bildirdilər ki, problem onlardan narahat edir. Dəfələrlə xəbərdarlıq etmələrinə baxmayaraq, Xanqızı kanalı elə əhali tərəfindən çirkləndirilir. Kimin əlinə nə gəlir, kanala atır. Xoş kapron butulkalardır, zibildir. Hətta onun içərisindən televizor, məişət tullantıları hər cürəsi çıxır. Hər an izləmək olmur axı bunu. Biz məcburuq ki, heç olmasa 2 gündən bir, 3 gündən bir kamazdan o zibilləri daşıyaq aparaq. Dəfələrlə bu barədə əhaliyə bildiriş yazıb vermişik. Ekologiya Təbii Sərvətlər Nazirliyinin bizdə nümayəndəsinə müraciət eləmişik. Sanep stansiyaya müraciət eləmişik ki, tədbirlər görülsün. İdarə rəisi ictimaiyyətdən kömək də istədi. Dedi, hamı nəzarəti gücləndirib, bu halla qarşılaşanda zibili atanı qınaq obyektinə çevirsə, maarifləndirsə, bunun özü də böyük kömək olar. Çəkiliş vaxtı böyüklərin çirkləndirdiyi kanalın suyunda balacaların həvəslə çimməyi də nəzərimizdən qaçmadı. Hər mənada təhlükə saçan bu kanalda belə vəziyyətdə çimən uşaqlara bunun sərinləməkdən çox ziyan olduğunu desək də xeyri olmadı. Qəribə mənzərədir. Həm çirkləndirirlər, həm də sərinləmək təmizə çıxmaq istəyirlər. Səadət Ayazqızı, Aslan Məmmədli, Loğman İsmayılov, Sənan Bəhrəmli, ATV Xəbər, Beyləqan.